Ən son tapılan əlimdə gördüyünüz maskadan 2 korobka hədiyyə. Getdik. Bunları az sonra görəcəksiniz. 4 nəfər tələbəmin gizlədiyi kənddə Elnur və Elnurun maşını ilə axtarışa başladı. Ən son tapılan oyunçuya 100 maskası hədiyyə. Gəl yaxından çək. Yarısına bırax, yarısı qalsın. Get də hara gəlsən? Gizlənməlisən. Üzümü yığdı ya. Allah haqq. Axtara-axtara tapmaq lazımdır. Gözlə qapını bağlayaq. So. A, çölə çıxanda çölə aç qapını, yaxşı? Məhəmməd qurd var, qapını aç bir dənə. Ə, olsun da. Allah haqqı qurd var. Mən hara gedirəm? Di. Diyor. Qurddan zaddan çıxacaq hə. Burada yerimizi tapdıq. Bunlarla gizlənəcəm. Girmə sənə dedim. Nə? Sənə girim. Gəl gir bura. Ay kəsib çıxardarlar məni ona. Altıma qoymağa da şey tapmışam. Yetirib Novxanı kəndi. Həmən gedəcəm ağaclığa. Onu götür oturarıq üstündə. Ay, Elnur hər an təhdidədir ki, 20 dəqiqə ərzində mən tapa bilməsəm, nə edirsən? Gedir indi. 20 dəqiqə tapa bilməsən maşından gəlirsən. Bunun içinə baxmamışam hələ, gəl bura. Bunun onsuz da onun içində gizlənə bilməzlər, çünki orada görünür. Yəni o qədər də palet eləməzlər. Deyək qaqaşlardan soruşacağam bax. Burada gizlənən heç kimi görməmisiniz? Hə? Hə, bu qardaşım Hə. Məsin arxasında şey, Məsin özü Məsin özü yer var ya, yekə bina. Hə. Onun arxasında Bax o ev o yola çıxır. Bu arada yox, məncə yox. Uşaqlar artıq 25 dəqiqədir ki, biz axtarışdayıq. Hələ tapamamışam, heç gizlənməyə yer yoxdur, bilmirəm harda. Ona görə də Hızır ekibimiz Elnur. Nə tez gəldin Elnur, xalasda yatmışdın benzin qurtarmaz. Tapa bilməyəcəyik. Gizlənməyə yer yoxdur axı, heç burada hamısı küçədir. Deyir, məscidin deyir üzbüz, o binanın dalında dal. Gəl görək Elnur. Buradan başqa məscidin üzbüz arxası. Məscidin arxası dedi, o ara var, düşürsən. Ara küçə. Hə. Bunu skuterlə axtarmaq vahşi. Bura bərbərxana var. Hə, o köhnə bərbəxana. Yox, burada Ha, da. bura girəndir. Burada Bura uzağı ibiş girə bilər, o da. tam piyada yol gəzirik. Xeyri var. Güya Elnur gəlib kömək eləməyə, yenə ayağına çək. Qapısı bağlıdır, orada gizlənməz. Qəşəng küçələrdə oralar. Orada gizlənərlər. Bir dənə saxla baxaq. Allah haqqı ömrümdə birinci dəfə gəlib çıxmışam. Gəl bura, Elnur, onun içində olar. Bax, tualetə bax. Qulağıma səs gəlir. İngəy uşaq səsi. Saat çıxıb cumacaq. Ha, bu maşındır. Mustafa ya. Yox, stop. Deyəm bir daha bura baxın. Sızıltı səsi. Ay, maşını itirmişik, elə afək. Sən. Burada görməmsən gizlənən kimsə. Gizlənpaç oynayırıq. Heç kim görməmsən gizlənən. Çək. Dedi, oradadır. Ona niyə əl eləyir bizə? Çıxın gizlənmə yeridir, davay çıxın bayıra. Nə? Əmi dedi gizlənmə yeridir, bura çıxın davay. Hansı əmi dedi? De aşağıda. Videolarımızda var. Vay ama. Bura nə olub ki? Riski çıxar qorxuram. Hə. Ən uğurlu yerdə sən gizlənmişdin. Bəli. Qəşəng döşəyə zadı var, Kərtənkələ evet. hər şey var idi. Əlimdə. Amma maskalanma, o nə idi? Döşək. Vurmuşdum o üstündə. İbiş! Da çıx da! Ay yaxşı da tapanmamışıq, çıx. Ay elə yerdə adam gizlənər. Qalibimizin hədiyyəsi gəlsin. Axır ki, Uşaqlar, təbrik edirəm səni. Sağ olun, sağ olun. Axır ki gəldik tapdıq. saat 2-dən də axtarır. Kərtənkələlərin arasında, nə bilim, qurd quş basıb orada bir şey. Yəni, çox Tülkülər- adam inanmayacaq, deyəcək ki, qardaşım tutdu, amma yəni bəxtimiz indi belə getdi mən. Gəlib şiferin başına çıxanda udar. Mən də oturmuşdum fısıllıqda ağasının tülkü mülkü hər şey var idi orada Allah'ın. Amma nə tər tapdılar bilmirəm. Yəqin ki Teleman dedi, hə Teleman. Qurdlar murtlar orada mənə bitər elədi. Çıxdım, qaçdım orada. Kişi nə dedi sənə? Kişi deyir ki, dur rədd ol, gizlənmə yerdir bura. Videoların ardı gəlsin. Möhtəşəm maskadır doğrudan da. Yəni bunun onsuz da çəkəcəm effektini görəsiz. Belə də ki, deyə effekti. Bax səhər tezləndən qaça-qaçsayıq, üzü yağlanmayıb. Bu tərəf yağlanmayıb, bu tərəf yağlıdır.